Bugün Balakən rayon məhkəməsində həbsdə olan jurnalist Əfqan Muxtarlının cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Prokuror Əfqan Muxtarlının 8 il müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Bundan sonra məhkəmə müşavirəyə gedib. Müşavirədən sonra hökm oxunub. Hökmə əsasən Əfqan Muxtarlı 6 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Baş Prokurorluğun məlumatında bildirilir ki, Əfqan Muxtarlı ötən il mayın 29-da Balakən rayonu ərazisində Azərbaycan dövlət sərhədini qanunsuz keçdikdən sonra Dövlət Sərhəd Xidməti əməkdaşları tərəfindən saxlanılıb. Saxlanılarkən o xidmət əməkdaşlarına müqavimət göstərib. Əfqan Muxtarlı inzibati qaydada tutularaq üzərində şəxsi axtarış keçirilib. Onda külli miqdarda nəqd pul vəsaiti və digər əşyalar aşkarlanıb. Bundan sonra Əfqan Muxtarlıya qarşı Cinayət Məcəlləsinin 318, 206 və 315-ci maddələri ilə cinayət işi açılıb. Əfqan Muxtarlı və vəkilləri isə bütün ittihamları əsassız adlandıraraq bildirirlər ki, jurnalisti Tiflis şəhərindən oğurlayaraq Azərbaycana gətiriblər.